İndi isə biz Türkiyədə parlament seçkiləri ilə əlaqədar danışmaq istəyirik. Daha doğrusu Türkiyədə öz növbəsində keçirilməyən parlament seçkilərindən danışacağıq. Diqqətli tamaşaçılar yaxşı başa düşürlər ki, Türkiyədə gedən proseslər xüsusilə dramatik xarakteri və səciyyəsi ilə seçilirdi. Bu seçkilərə Türkiyə xalqı çox qızğın hadisələrdən, qanlı hadisələrdən keçib gəlmişdi və hətta Ankarada əsrin terroru da qeydə alınmışdı. Tamaşaçılarımız onu da yaxşı bilir ki, Erdoğan hökumətinin bu günlər ən yaxşı vaxtları deyil. Həm daxili, həm xarici siyasətdə bir sıra problemlər var. Ciddi problemlərlə üzləşən Erdoğan hökuməti hökumət böhranının dövlət böhranına keçməməsi üçün demək olar ki, bu addıma nəhayət getdi. Bildiyiniz kimi, son seçkilərdə AK Parti tək başına hökumət qurmaq iqtidarına sahib olacaq qədər səs toplamamışdı və nəticədə hökumət qurulmadı. Bu seçkidə məhz ona görə keçirilirdi ki, hökumət böhranına son qoyulsun. Türkiyə Böyük Millət Məclisinə seçkilərin tarixdə xüsusi yeri olacaq. Trafaret ifadə oxşasa da əslində trafaret deyil. Ona görə ki, hakim partiyanın təkbaşına idarəçiliyinə şərait yaratmayan son parlament seçkilərindən sonra yaranmış siyasi mühit ortaya tamam başqa Türkiyə qoyub. Getdikcə biz daha bəd, daha riskli və küçələri daha çox dava qırğınla dolu, hətta terror qurbanlarının sayı ilə bir suyu Liviyaya, bir qanı Suriyaya çəkin ölkə gördük. Bu, Rəcəb Tayyib Erdoğanın siyasi ölüm diri məsələsini önə çəkən və bəlkə bir dövlət başçısı üçün son şans ola biləcək kampaniyadır. Bundan sonra da o hakimiyyəti koalisiya olmadan idarə edə biləcək bir şərait yarada bilməsə, gərək prezident seçkilərinə hazırlaşsın. Bizə bir mahnı var idi, qəribə sözləri də var. Mən bir qızıl alma olub, sandığa girsəm nə elərsən, sandıqdan çıxsam nə elərsən və s. Türkiyədə də seçki prosesində belə deyirlər. Sandıq başında olmaq. Biz indi bilməliyik ki, sandığa girən kimdir, nədir? Qızıldırsa kim hansı mövzuda susub ki, susmaq qızıldır? Qızıl deyilsə onda nə almasıdır? Təki nifaq alması olmasın. Bir sözlə, Türkiyə seçkilərinin bugün verilən səsi sonradan çıxacaqmı, çıxmayacaqmı suallar çoxdur. Hər halda Türkiyədə də Azərbaycan kimi seçkilərin məhz bugün eyni bir vaxta keçilməsi mənim üçün həm də bir rəmzdir. İki dövlətə bir millət isə niyə bir gündə seçki keçirməyək?